Müminin surəsi 115-ci ayəsində deyir ki, yoxsa elə hesab edirsiniz ki, sizi əbəs yerə yaratmışıq və siz heç vaxt bizə tərəf qaytarılmayacaqsınız. Yəni düşünürsünüz ki, sizi əbəs yerə yaratmışıq. Elə belə gəlmişsiniz bu dünyaya, vaxtınızı keçirəsiniz və müəyyən vaxtdan sonra artıq dünyanızı dəyişirsiniz. Yox, əbəs yerə yaratmamışıq. Yəni əbəsliyin əksinədir hədəf, bir hədəf var. Bir hədəf üzərində Allah sizi yaradıb. Əlbəttə təkcə insan yox, bütün yaradılış, hər bir şey müəyyən bir hədəf üçün yaradılıb. Canlı, qeyri-canlı, hər insan, qeyri-insan, hər bir şey müəyyən bir hədəf üçün yaradıb və müəyyən bir hədəfə xidmət edir hər bir şey. Allah insanın fitrətində bir kamal qoyub, təkamül etmə mexanizmi qoyub. İnsan da çiçəklənə bilir, insanın çiçəklənmə potensialı var. İnsan neyinir? Çiçəklənir, özündə fəzilətləri toplayır, özündə üstünlükləri toplayır, böyük gözəllikləri özündə toplayır. İnsanın potensialında belə bir gözəllik, belə bir funksiya var ki, insan özündə həmin o gözəllikləri üzə çıxara bilir. Necə ki, toxumun potensialı var da, ağac olmağa təkamül edir. İnsanın da potensialı var öz fitrətində, kamil bir insana çevrilsin, özündə gözəllikləri əks etdirsin. Və necə ki, toxumda ikinci məsələdə bağban kənardan onu qoruyurdu, kənar maneələrdən qoruyurdu ki, o təkamül etsin. İkinci məsələ də budur ki, Allah da dini göndərməklə insanı kənar maneələrdən qoruyur. Kənar maneələrdən hiss edir ki, insan təkamül edə bilsin. Əgər bağban toxuma diqqət etməsə, vaxtında suyun verməsə, o toxum ağaca çevrilə bilməz.